Azərbaycana bunun nə kimi faydası var? Azərbaycanda keçirilməsi. Mənim fikrimcə heç bir faydası yoxdur. Azərbaycan öz problemləri artıqlaması yan var. Birinci cəmaatın dərdinə çarə tapsınlar, sonra nə işində keçsinlər. Bir daha da bilirəm ki, birinci millətin mədəsini düzətsinlər. Cəmaat acından qırılır, ailələr dağılır, narkomaniya yayılıb. Onları həll edəsinlər, sonra bizə, bunlar sonra şeydir. Bu Eurovision Cup 29 rally yarışları, onlar heç birinin millətə xeyri yoxdur. Qara cəmaatın dərdinə çarə qılsınlar, boş-boş şeylər qıbırlar hamısı. Həssən oldu, deyib ki, skor qaldı yolda, öldüm də, vəsə yox. Yəni, qeyb çıxa bilmirsən xəstəxanədələr. Heç sarar, nə işə vaxtında getmək olur, işə yarım saatdə gecikdin, işdən açırlar bayrağı. Hamısı dolaşıqda bir-birinə.